Allah Allah şükür çekinmeyin oğrulardan. Gel. Alçaklar. Kimisi təkdir edir. Haqqın tələb edir da. Saxlanın ideyamı zəhmət olmuş. Gəlin yolunda. Tavallar gözü qorxulur, tavallar qorxulur. Sizin də uşaqlar. Sizin də körpələriniz var. Sizin də uşaqlarınız var. Bırakın onları. Sizin heç bir dəhət yoxdur. Rahatlar, inərliyim. Dəhət veriyor. Nə çəkirsən ki sən? Uşaqlarınız var. Sizin də uşaqlarınız var. Ha olsun sizə. Sən vaxtı da sağlamam. Siz də belə vaziyyətlərə düşəcəksiniz. Siz də bu vaziyyətlərə düşəcəksiniz. Sizin də körpələriniz var. Siz də atasınız. Apardılar. Apardılar. Millət çalay tapamır gecə gəlir. Xanım yoxdur. Xanım qabır qalmıyor. Xanım qalmıyor. Xanım qabır qalmıyor Azərbaycanda. Bilə bilə alə var.